sən nahaq yerə orada zəncirlədin qapının ağzında. Gəliydi, Şirini o da qarşılayıb da bizlə bu təzə qohumlarla tanış olaydı. Hə, yezdən indidən qudurtmaq lazım deyil. Belənçidə VIP yerdər, onun üçün elə tezdir. Ay qardaş. Ay qardaş. Əyəl geçirəməş bu, bəl. Ora birisi nədir? Gəl, vurmaq olmaz ora. Yaxşı edirəm, nə olur, əti yeyilir, nə olur. Durmadan nə olur? Nə olur, hep dayanda əti yeyilir, nə olur. Olmaz da, dayanma bu. Benzin yeyilir, nə olur, durmuşam da. Keç onu dayanma. Ay, keç, 50 tək, 50 tək edərəm. Beynim qarşı, nə qayıq qoyarım ağzının üstündən. Qardaş, nəzarət edin də bunu. Bağışda qardaş, küs verim. Bu, Mr. Şirin kimdir ki, babayda samolyotla tək gəlib? Sənin nəyinə lazım, demirəm. Ay, əvvəla Mr. Şirin yox, cənab Mr. Şirin. İkincisi də ki, Şirin bizim nəslin Mecdunarodnu Vrufstan oğlanıdır. 2 il bundan qabaq Almaniyaya gedib avtobusla söhbət eləməyib de, biznes təyyarə ilə qayıdıb. Mr. Şirin odur. Biz deyil. Özdə axsaqqal, qarasaqqal, zatqalan deyir. Aşıb qan odur, salır şapalağın altına deyir. Çax, bespantavı gələdi, çax. Bəli, özür istəyirəm, müəllim. Şirin hələ belə oğlan deyil, ha. Onunla usporun düşsə, bıçaqla axsaqqal adamın elə yerindən vurur ki, nə oturuşu bilirsən, nə duruşu bilirsən. Mən bilirəm də burada, ha. Bəli. Başa üstünə, ağıllı ol. Bu, Əbdülğır gəldi. Şirin müəllim, Azərbaycana xoş gəlin. Sağ ol, sağ ol. Oğlansan, mən nətər tanıyasam. Allah, sana gül gətirmişəm, buyur. Mən bunu neynirəm, mən bunu haramda saxlayacam, ha? Tikanlı-tikanlı batsın mənə. Görməm, sən o kinolarda qızlar gələndə verirlər, gülü deyirlər, xoş gəlmişsən, welcome. Allah, saxla. Rasxod eləmişəm, pul vermişəm. Allah, sən gör. Ay, Səfi, mənim o alergiyam var, rədd elə oyunu. Pul vermişəm, de ki. Səfiri, bədənim göynəyir. Öyrəşənə kimidir? Ay, şey cəhənnəmə, şoşu, bunun bit fasonuna bax, ay Şirin. Ay, bu nə polis paltarıdır belə, Almanyada Usaskov işdirsə, nə işdirsə? Şəmi, Usaskov bu nədir la? Bəs mən bu Germaniyə çağırdı olaq. Aktor kimi də filmlərə çəkilməyə. Valla, hey, amma Şəmi çox zülümlü işdir, zülümlü işdir. Şükür, ay şoşu, şükür, bizim nəsildən də bir aktorsun. Ay, eşdirsən mi? Axşam yevişmək olacaq da sənin gəlişinlə bağlı. Oturarıq qəşəng ailəvi, sənin o kinolarından da birini qoyarıq, baxarıq. Hə? Yox, nə ailəvi? Şəmi, bu aşk özür deyə bu filmi internetə yerləşdirində oradan skasat edib. Bildim, bildim. Mən çox xoş deyirəm elə kinoları. İnternetdən zatdan skasat edirsən, polis rolları zadı. Şirin, onu hardan baxım, hardan skasat edeyim onu, Şirin? Axsaqqa. Polis rolunu çəkilməmişəm. Cürəbəcür rollardır. 5-6 cür. Həm mənə bir gün gəlirəm sanitexnik ustası kimi, bir gün gəlirəm mənə pizza gətirən kimi. Başa düşdün, hə? Axırın çəkilişdə də 3-4 dəfə düşdü üstümə. Şallaqla, mallaqla, dəmir dübürlə. Dedim, ala bir dəqiqə, deyən o, mən oynamıram. Mən üçünsün nəyəm, ala? Dava, qırğın. Ala deyiz. Deyiz, sorunla çıxdım axırda. Yaxşı ki pulları qabağcan almışam, hə? Bundan gəlmişəm, yaxşı. Çıxdım, gəldim. Ala, hə, nəzət eləməyir. Başa şunu şaşır. Bu çolaq kimdə la şuradan mıdır? Ay, Şirin, bu çolaq da öyle. Bu bacımın nişanlısı Qəmbərdir. Ged oyna. Ay, Qəmbər? Maşında sağ nələr danışacağım. Söhbətlər var, ay kişi. Ay, salaq ya. Düşüyorum, ay. Ben de oturmuşam da. Ben de oturmuşam da. Sen benimle yapma. Şaşı dayan. Dayan şaşı. Qay, aksakka otursun qabakta. Qay, yezinə də görsün ki, bizim nəsildə aksakkala hörmət var. Bir yəgə, bir yəgə, bir yəgə. Mən doğmayıb. Mən də ömrümdə bir dəfə oturum. Yax, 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 yax. Bir də gidiyalım, nə bir də gidiyalım. Nə olub, hə? Nə basa-bas salmışsınız? Bu ayıbdır, hə? Oturun da bir qərarlaşın qabağda. Kim oturacaq, otursun. Əğim, əğim. Benzinin pulunu kim ödəyəcəksə, o da qabağda otursun. Sö. Hə,
batır. Gel otur, gel otur. Oğlu balak kırırsız birbirimizi al. Kabağda oturun, dal dal. Hey Şirin, kakraz ele gelmişsen başımla da gemberin toyunu eliriyik. Ne? Aa, mezelenmeyin ala, o şen günüm alır bazını. Ayıp da la, 4-5 adı yok ama da bazı zarafat ediyorsun. Olmadı şahı. Haberi yok. Ne zarafat? İki günden sonra toydu zarafat. Diz seni. Seni. Ala besmanı deyin dala da. Kendin öş kaydırdık. Gideyim bak ki ye içeyi daha yezlere oyan bu yana para koyuna. Hop sen var şu lan. Sen var şirin. Kulla. Sen biraz yavaş. Eğim abi.